Salam dostlar, hər vaxtınız xeyir olsun. Gün Xırdalanda əla bir yerdə, tam mərkəzdə, Təzə Bazarın yanında, prospektona yaxın, Heydər Parkından 150 metr məsafədə, 13 mərtəbəli yaşayışlı binanın 6-cı mərtəbəsində ümumi sahəsi 70 kvadrat metrdən ibarət olan, 3 otaqlı, kupçası əlində olan və ideal təmir olunmuş mənzil çəkib sizə təqdim edirik. Deməli, bura mənzilin giriş hissəsidir. Ev qapı, divara psixoloji şkaf yığmaq üçün belə bir yer nəzərdə tutulub. Burada sanuzel duş kabinanın yeri nəzərdə tutulub. Bütün aksesuarlar quraşdırılıb. Metlaq olan hər bir yer istifoldur. Kiçik belə bir uşaqlar üçün nəzərdə tutulmuş yataq otağı var. Evet, yataq otağı burada isə böyüklər üçün nəzərdə tutulmuş. Yataq otağı divarda, üstü də həqiqətən təmirə söz ola bilməz. Buradan balkona çıxış var. Birbaşa Təzə Bazardır, Xırdalanın tam mərkəzi, geniş balkon hissəsi. Gəl qonaq otağında çəkək göstərin. Bina tam yaşayışlı binadır. Binada iki sürətlilik var. Qaz, su, işıq, internet xətti daimidir. Burada isə geniş və işıqlı yataq otağı üz istəm qonaq otağıdır. Bu qonaq otağından mətbəxə keçid var. Belə bir siyinməli qapı nəzərdə tutulub. Sağ-sol hissədə mətbəx mebeli, qaz, aspirator. Burada da yer istifoldur və təcili satılır. İlkin qiymət 128 min manatdır. Kups əldədir. Bu da son bir real alsası gəlsənə qiymət bildirməyəcəm. Sağ olun.